Abşeron rayon məhkəməsində xuliqanlıqda təqsirləndirilən Rəşad Nəsirovun cinayət üzrə məhkəmə istintaqı yekunlaşıb. RTV Pravdaza istinadən bildirir ki, hakim Abusət Qasımovun sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə ona 6 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin olunub. İttihama görə hadisə 8 may 2024-cü il tarixində saat 11 radələrində Abşeron rayon mərkəzi xəstəxanasında qeydə alınıb. Belə ki, Rəşad Nəsirov oğlunun sancılanması ilə əlaqədar sözü gedən xəstəxanaya müraciət edib. O, Abşeron rayon mərkəzi xəstəxanasının həkiminə yaxınlaşaraq oğluna tibbi yardım göstərilməsini xahiş edib. Həkim isə növbənin çox olduğunu və gözləməsini bildirib. Bu zaman onlar arasında mübahisə yaranıb. Sonra Rəşad zərər çəkmiş şəxsin burun nahiyəsinə qəsdən yumruqla bir zərbə endirib. Nəticədə həkim sol burun sümüyünün yer dəyişməyən sınığından ibarət dərəcədə xəsarət alıb. Hadisədən sonra Rəşad Nəsirov saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunub və barəsində başqa yerə getməmək haqqında qəti imkan tədbiri seçilib. Zərər çəkmiş şəxs məhkəməyə ərizə təqdim edərək təqsirləndirilən şəxslə barışdığını, ona qarşı heç bir şikayəti və tələbinin olmadığını bildirib və iş üzrə icraata xitam verilməsini məhkəmədən xahiş edib.